Qala.news.com saytı xəbər verir ki, İngiltərədə COVID-19 səbəbindən ölənlərin sayı bir gündə 563 nəfər daha artaraq 2352-yə çatıb. İngiltərə Səhiyyə Nazirliyinin açıqlamasına görə son 24 saat ərzində ölkədə koronavirusa yoluxanların sayı isə 4325 nəfər artaraq 29475-ə yüksəlib. Sky News televiziyası İngiltərəni İspaniya və İtaliya ilə müqayisə edərək ölkədə minlərlə ölüm hadisəsinin görüləcəyini proqnozlaşdırıb.